10 mart keçilmiş ümumi sınaq imtahanının cavabları. 1-dən 5-ə qədər bizim dinləmə mətnimiz gəlir və dinləməni dinləyəndən sonra sualların cavablarını artıq cavablayırıq və hər zaman qoruyuram ki, dinləməni diləmədən öncə mütləq və mütləq şəkildə suallarla tanış olun, əks halda sizin üçün çox çətin olacaq. Gəlin birlikdə dinləməni dinləyək və sualların cavabını tapdıraq. Good <laughs> day. Чем могу вам помочь? Я хотела бы обсудить некоторые проблемы с питанием, с которыми я недавно столкнулась. В чем проблема? Я ем много пищи быстрого приготовления, так как у меня плотный график работы. Я часто ем гамбургеры, картошку фри, консервированные супы, пиццу. Если вы то пациент обратился к доктору, потому что я не хочу от я və əgər baxsanız, çünki burada deyir ki, yəni dietanı necə edə bilmədi, çünki sağlamanı çox az idi və ya da ə, onun problemləri var idi mədə ilə bağlı və ya dietik bir yeməq qidasına keçmək istəyirdi. Amma əgər fikir verdisə, burada artıq ə, dinləməni tam dinləyirsiz. Yəni biz istəyirik ki, həm əvvəldə başla və ümumiyyətlə artıq onunla söhbət gedir və onun ə,

Baxın, burada artıq balansirovna diyetə deyir və mən balanslı, balanslaşdırılmış diyetdən söhbət gedir və mən bilmirəm, yəni əgər mən Qabaqcadan suallarla tanış olmasam, məyə çox çətin olacaq. Yəni kitabça sizin öz əlinizdə olur və orada nə istəsəz qeyd edə bilərsiniz. Baxın, balansirovna diyetə deyil. Və ikidə deyir, "Su toqoz balansirovna diyet". Və mənim üçün artıq artı bilirik ki, dinləmənin əvvəlində demə olardı ki, bunu haqqında deyilir. Və mən artıq bura daha da çox diqqət yetirirəm. Yeminə bax Сбалансированная диета – это система питания, снабжающая организм питательными веществами, витаминами, минералами, необходимыми для поддержания функциональности клеток. fikir verdiniz ki, artık biz bildir ki, balansiranız, balansiranız diyata. Bakın buradaki sul, tam tam da burada değil mi? Ama farklı biraz değil Ama dediğim olarak vitamin, mineral, vitaminler, pit, vitaminler var. Bakın bunun hakkında burada, ona göre ikinci cevabı тканей, отдельных органов и системы в целом, которую представляет собой человеческий организм. Для того, чтобы иметь здоровый умы и тело, вам следует включить в свой дневной рацион побольше свежих овощей, домашнее мясо и яйца. Что вы обычно едите на завтрак? бурда завтрак yani не все давам bəs sizə bütün gün nə enerji, yəni gətirə bilər sizə və 4-də də deyirdi kem abed idi, yəni ə, nahar edir, yəni nahara nə yeyir. Чашку кофе с будо протом. Я советую съедать по крайней мере небольшую порцию овсянки на завтрак, так как она полезна для вас. Она заряжает энергией позитивным. Bakın burada feylət də çox diqqət yetirin. Deri zaryajet enerjini avestin. Вот это Ахтянка танжербет кидывает. на весь день. Выпивайте стакан апельсинового сока, съедайте парочку домашних яиц, варите их или делайте яичницу. Что вы едите на обед? У меня не так много свободного времени. Баханарта в течение дня, поэтому я просто покупаю консервированный суп и какой-нибудь сэндвич в кафе. Ага, танжербеты, бахан сэндвич и консервированный суп. Автоматически у вас тут будет двадцать два варианта. Вам нужно обязательно бросить привычку есть вредную пищу. На обед съедайте порцию свежего салата и куриную или рыбную котлету с рисом. Выпивается стакан черного или зеленого чая. И съедайте кусок сладкого пирога или плитку шоколада. Разве сладкое не вредно для здоровья? Плитка шоколада при повышенных нагрузках и в экстремальных условиях лучший помощник для организма. Польза шоколада заключается в том, что он способен снять чувство тревоги и смягчить. depressiyu. Əgər fikir verdisə, 5-də də biz dedik ki, şтох соответствует верно утверждению по тексту, yəni ə, mətində həmin bu cümlələrdən biri, yəni səsləndirmiş. Bizə də burada D variantı, çünki baxın, əgər fikir verdisə, sonlara doğru artıbdir ki, yəni şkola düzdür, xeyirli deyil, amma yəni sənin əhval-ruhiyyəyə yaxınlaşdıra yaxşınlaşdıra bilər. Desnimatrivogo, yəni həyəcanı vardıq, yəni azaldır deyə. Ona görə biz də avtomatik olaraq 5-də də D variantı oldu. Beləliklə dinlə məndə 1D, 2C, 3B, 4A və 5D olaraq bizdə səsləndirilir. Növbəti suallara baxırıq, mətnimiz gəlir və mətni dediyim kimi kim tərcüməni yaxşı bilmirsə, yəni etəyi yoxdur mətni oxumağa, məsələ avtomatik olaraq sualların cavablarını axtarır. Bizdə məhər zamandıram uşaqlara 61-dən 64-ə qədər birəsaxın, qapalı olan sualları tapın, sonra qayıdın artıq 61-dən 64-ə, sonra da artıq 10-cu sualla baxın. Çünki dediyim kimi 7-dən 9-a kimi bizdə qapalıdır və mən bu suallara doğru cavablasam 1 balım var. 6 birdə 6 dördə qədər 4-ü düz olsa 1 baldır. 3-ü düz olsa 0.5 baldır. Amma 2 düz, 2 səhv heç bir bal verilmir. Amma onda ümumiyyətlə hansısa bir sualı doğru yazmamış, hansısa cavabı, yəni avtomatik olaraq sizə heç bir cavab vermir diyə. Ona görə dediyim kimi Ə mən burada diqqətli olmalıyım. 7-də nədir? 3.10 recommend to listen to classical music, потому что учёный рекомендует слушать классическую музыку, потому что nəyə görə? Baxaq, 3.13 to recommend, həm ömətində baxın. Baxın, nə deyirsə, pishlik vədi. Baxın, bu çonoydan bax artıq mən o alimləri axtarıram. Və burada da yazılıb, учёна приписывают классический произвед чудодейственный эффект. Ona görə artıq mən D variantı seçirəm bizdə 7-də D variantı olaraq avtomatik olur. Gəldik 8-ə. Karsioturze, sotreshtuzeksin, yəni doğru ə, cavab istir bizdə. 8-də də bizdə nədir? B variantı. Элё гёзномуз копаложитно влиять на на душевное состояние человека. Yox, burada da var duhovnaya lechistvo, snal' duševnaya ravensiya, darich chusov pokoya. İ avtomatik olub ona görə bizdə B variantı biz seçirik. Sonra gəlir 9-a. Kakoy muzikalny instrument vliyayet na opredelennoy organ chelovecheskogo organizma таких как, например, струнные инструменты и так далее. Ногирую бу орго на sövət gedir, deyə. Sonra gəldi 61, 61 də nədir? Musika motor təsir edir na rabotu mozga. Mozg beyin te mekamə, dedim ki, bu bir raz belə bir mətn deyək ki, bir raz hətta psixologiyaya tərəfdir. Deyə. Ona görə burada tərcüməni bilsən daha yaxşı amma yenə də sənin köməkçi ola. Vliyayet na rabotu mozga. Baxın burada belə bir şey var ki, vatlik cha klassicheskiy muziki, Музыка принято считать, что музыка мусор способствует быстрому усваивать информации и влияет на умственную работоспособность. Я не, а... Əslində eyni şeydir. Neurobotumuz və yumscuna. Çünki ağıllı ilə işlətdik bir vəziyyət. Yəni onun funksiyası da işlək funksiyası, yəni bacarığı, o da beyinlə bağlı bir şeydir. Ona görə 6.1 bizdə A variantı olur və düz olur. 6.2-yə baxın. Aristotels isteomuzqu spospom lecheniye, yəni malgic üsulu da. Amma burada da yəni baxın, əslində belə bir şey orada yoxdur. Bilirik ki, Vrachmatov otitan nazvan melodin nikakhtno sposstvenno znacheniye. Amma burada da artıq ümumiyyətlə heç bir uyğun deyil. Ona göre 6, 2 de bizde B variantı da 6, 3. Pifagor uçuqsa muziki v Italiye. Bizde de bu B variantı da yanlışdır. Potomuz Pifagor uçuqsa muziki v Egipti. Ona göre səhvdir. Gəldi 6, 4. Duhovna muziki uspakayvi çilaveka. Bu da doğru da gəlin bu duhovna muziki. Yani, Harada var. Nasıl uspakayvi ə e, və orqona bağlı baxın burada sonda da var et orqon navozestna sostayanchiy chelovek baxdı burada bir də sual var idi baxın burada liderin navozestna sostayanchiy çol orqon burada da bu suala baxın amma biz indi halaqada Dukhovla Musko Spokovicha çoləkə biz bunu axtarırdı Dukhovla Musda духовная музыка, где это у нас тут духовная религиозная музыка, в сенард же шейный равновесия и дар чувства покоя. Многие работы всегда артур успокаивает, يعني səni çəkiləşdirir insana deyə. Buna görə 6 4 biz də bizdə doğrudur. Gəldi ona da nə ki sualın yoxdur texsisi. Yəni ümumiyyətlə mətnə oxusaq biz artıq doğru cavabları taparı, hansıları yoxdur. Və məsələn birini burda sizə deyim 3-dür 4-dür. 3-də də 2 Kaki əsərlərin, prezidenti, hər hansı nə deməkdir əsərlərindən səbəb gedir. Kaki hansı əsərlər? Əsərlər gərək omuz dırnağı 2 olmalıdı və yəni dırnaq arası olmalıdı ki, biz hansılar, ə, hansı əsərlərin səbəb gedir. Amma belə bir şey burada yoxdur deyə ona görə mən avtomatik olub belə doğru dedim. Və Paqim Aristotel Providansiya Matematika, Musiqi, o nə qədər də yazılıb düzdür, amma yazılmıb nə səbəbdən östrü deyə. Ona görə bizdə 3-dən 4 bu sualların cavabları mətndə yoxdur. Gəldi ikinci mətndə. İkinci mətndə həmçinin 11.1-dən 11.4-ə qədər bir sualdı və 11-dən 15-ə qədər bir suallardı. Yəni hamısı da ikinci mətndə aiddir. Dəyiyim kimi tərcümə bilmən ətək yoxdur oxumağa və heç vaxt fikirlə bilmək ayına boydana. Mətnə də mən bunu necə edəcəm? Xeyr, sualları odaklama vasitəsilə daha rahat olacaq. 12-ə baxaq. Первая железная дорога общего пользования была построена Поездный спаровозак был построен. 12-də bizdə C variantıdır. C variantı 1825-ci il. Burada onaqı da 1-ci də yazılsa, sadəcə diqqətli olun. Baxın, burada hardır? Первая межела общее паровозага было построено в 1825 году. Ona görə bizdə çox rahat C variantıdır. 13 nə deməkdir? Суха путня. Суха путня, yəni quru yol deməkdir. Протоположный də əks mənalı olanda artı vurmuşdur. Bizdə A olur, bodla olur. Гельде он дырда. Почему общественность не принимала правую машину? Почему? я без дона бахай, он Почему общественность не принимала паровые Пока там там не ясно, но мне надо ода. Однако общественность считала паровые машины сынами, сынами дьявола, и что путешествие на них, кроме сотрясения мозга, ни к чему не приводит. Они считают, что путешествие на них приводит к сотрясению мозга. Я beyin kəllə silkinəvəsinin gecəsinə gətirib çıxardı deyə. Ona görə bu hələ variant bizdə %14 14-də adı. Gəldi 11-1-ə. 11-1-də nədir? Первая дорога общественного пользования пассажирским движением открылась 1830-cu ildə. Həmin 1830-cu ili baxın. Первая дорога общественного пользования ə atqız düşürdü ona görə elə həmin də tam-tamına cümlə budur. Hər şeyə baxın, ilə baxın, ştat məhəlləndə baxın, hər şeyə baxın da burada felə baxın. Gəldi 11:2, 11:2 də nədir bizdə? Первые ледниковые железные дороги появились на паровой тяге для промышленных нужд появились. 11:2 bizdə bu idi. Первые ледниковые железнодорожные дороги э сша появились первые ледниковые железнодорожные дороги. Ахахаля Будда. Та-та-та. Первый железный дороги, Первый мир железных дорог. Первый железный дороги, Первый дорог. На линии так. Первый короткий железный дороги, язык зуб короткий железный дорог. Не на пару глотяки. Ама будто короткий государственный дорог. Первый ледниковый дорог. Первый ледниковый дорог. Он на кира. Будь варианты. Он говорит, что-то баха. Минус какие-то он берет транспорт одновременно удобно, быстро и дешево не существовало. Qaldı av transporta i vədna irva qaldı mətn üstədə oldu. Birova baxın, qitamovri razvitova yenə yəni, içəf edirim. Amma orada qaldı geridə qalmış razdu xapotna transport adan vaxtı. Yenə yəni, sözlər hamısını tam-tamına fikirlə. Burada o nəmlədik işin olmuyor. Sinonimləri bilmək önəmlidir. Ona görə bizdə ə, 11 ə, 3 də səhifə oldu. Gəldi 11 4-ə baxaq. Onu 4-də nə deyir bizə? Первожелезная дорога связала промышленный центр Манчестер с портовым городом Ливерпуль. Bağlılığında belə bir şey var. Baxın, первожелезная дорога соединила промышленный центр Манчестер с портовым городом Ливерпуль. Ona görə də bu da tam doğrudur. Gəldi 15-ə, 15, 15 nə deməkdir? Bu biraz takavajist olur, yəni sözün mənasını bilmirsiz. Общественный nə deməkdir? İctimai, ictimaiyyət deməkdir. Ona görə burda baxın, общественə təzənsə bir kömək də var. Общественная организация 1-dir və 4 ə pehdavar kəşb obshchestvo baxın obshche eyni kökdə yəni artıq automatik olur bunu da tomaq olar ona görə 14-dür. Gəldi 16-dan 20-yə qədər bizim suallarımız 16-da 20-yə qədər bizim suallarımız. Lellaştı qısa bir aşsa edəcəyik sonra abedə. Ə, ə abeddən sonra, yəni günorta yeməyindən sonra, nahar yeməyindən sonra nə hazırlaşırsa eləməyə. Və mən burada nə cavab yazacağam? 16-da bizdə baxın burada variantlar. Belə çətindir. BB variantlara baxın hansında ola bilər, hansında yox. Və mən baxıram, yəni ki sadə cavab olar. 5 ilə. Ya сегодня ничего не планирую, свободна я. Mən bu gün heç bir şey planlaşdırmıram, mən bu gün yəni boşam. Nə idi ki, Asto deyir, "Xəçir podyomsanı belə də sizlə bizlə baletə gəl gəlməyə, yəni getmək." O da deyir ki, "Anya, какой балет будет сегодня?" Anya, bu gün eee onsa balet olar amma xeyrə məsələn burada bu ikisini götürə bilər. Ya ha chu. Mən istəyirəm amma mən ümumiyyətlə biletdə mən biletməyə toxun. Baxın çünki burada khochir. Fereda fikir verin, fel nədirsə, o felin cavabı da onunla olacaq. Amma əlbəttə ki məntiq ki olmalıdır. Sonra ümumiyyətlə yes, bilet na dvye ikinəfərlik bilet var. Sonra da ona sual verir. Anya, popova, balet bude segodnya. Yəni balet bu gün olacaq. O da deyir ki, segodnya bude lebedina ozero. Baxın burada da bude var, burada da bude var. Və sonra da deyir ki, takdı da govorili, stretsimse 3 saat kinoteatra. Да, это мой любимый балет. Мы ансамбли балет. он до что когда договорились, в три часа в кинотеатре. Məgər 16 bizdə C variantı olur. Gəldi 17 atlı kürsü fərqənə sözdür. Uşancılara hər zaman deyirəm. Belə bir sual düşsə, əgər sonları məkkiznaqdırsa, kişi cins, qadın cins, yəni hamıya kişi tibri, qadın, digər hansı kişi cins tibri, to jest hamı qadın, nisbət bir kişi cinsidir. Niq, ki kişi istilə bitirlərsə canlı cansızdır. Ə, burada istidir. Muravnik, yəni qaşpa yevasıdır, cansızdır. Skvarechnik, yəni rusların yuvasıdır, bu da cansızdır. Moroznik, yəni dondurmadan söhbət gedir. Ə, o soyu, soyuq, soyuducu dondurmasından, buda ki cansızdır. Pastolonçu günə baxan buda cansızdır. Qaldı bir də atletik əl açı. Buna görə o canlıdır. Qalan hamısı variantlar bizdə cansızdır. 18-də paroniyandır. Hər zaman qabullar düşür və burada diqqətli olmaq lazımdır. Söz birləşməsi iki məzveli əmələ gəlir və bəzən də bəzi qaydalar var ki, biraz insana kemə olub predaniyamiçeskiy obodorit. Çovək, ə, raşçotnıy, raşçtlıvı olmaldu. Naqər 18-də burada ilə b səbti, IV ilə olan çox vaq 90% demək ki, cəmi onların istifadə olunur və insanla bağlı olan söz birləşmələrdə istifadə olunur. Post rib hək doğrudur, çünki balqa ilə quruldu. Rybnıy olsa, məsələn, çaqatı ola bilər, balıqdan olan. Teatr dramatçeskiy, məsələn, hansısa bir korpus plan o həmişə çeski ilə sufiksla, ə sufizəl sonluqlar səki olanla bitirlər də. Məsəl üçün bütün yəni olan söz birləşmələri, poeziyələr stil falan və sairə ilə ki, onlar hamısı belə keskinə bitəcək. Pudza zabasını proy, çünki zabaslı bir chivalək ola bilər. Dramatik hissədə həmişə chivalək olar, ya da teatr olmaz. Ona görə 18 də 18-də B variantı səhvdir. 19-da hansı cümlədə premontsa kimi həqiqi mənada çıx dəuşa bizdə ə olur məcazi məna dedik ki, xarakter həmçinin məcazilənədir. Ammetə həmişə baxın, sözlər var, bəzimizə görə isimlər də, yəni onun yanında ki sifətlər də, yəni görürsüzsə, bilinkə bu bizdə məcazi məna da olar da, amma yəni e, imenin fərqi yə hansı əşya, yə hansı söz, yəni e, bizdə artıq o olar həqiqi məna. İndi burada biraz fərqlidir, amma yenə də çirjol sözlər, yəni baxışdan söhbət gedir, ağır bir hissəni, yəni baxışlar. Sinislava sözün müşkül sözlər, yəni burada məcazı mənalı olur. 20-də e variantı şəriklağla gözlər nədir? E, bozdur. Ona görə bizdə e variantı olur. 20-də atəkə işi isə yenə fərq yənmə bayaq bunu dedim. Burada da var atəkə işi, burada da var. Ax eyni sualdır, necə tapdım? Dedim ki, sonları nik çəkişik istildisə canlı cansız istiyi. Amma məktəb natığı bilirik ki, kişi cinsi, qadın cinsi söhbət edirik bizdə. Və 20-də hamısı qadın cinsi bir dənə bu üçün musqorodur. Və sonra da bizim esse suallarımızdı. Esse suallarını da cavablandıraraq biz 5 bal əldə edidik. Mə dediyim kimi 1-dən 20-yə qədər bizim 1-ci 1-dən 5-ə qədər filləmə mətn suallarıdır. 2 dənə mətn sualı və 5 dənə də qrammatik sual, bir qramatika suallarımız var. Belə